Salam hörmətli izləyicilər. Xoş gördük hər birinizi. Hörmətli izləyicilər. Bugün iyulun 1-i 2023-cü il. Beyləqan mal bazarından xoş gördük hər birinizi. Hörmətli izləyicilər, kanalımıza abunə olun, videolarımızı bəyənməyi unutmayın, zəhmət olmasa. Hörmətli izləyicilər, belə bir növ var, 2300 manata deyilir. 4-cü qarın yanında dişi bala. Südü də 10 litr. Əlaqə nömrəsi versin, qardaş. 050. Necə? 050. 050. 704. 704. 3033. 3033. O tərəfdə. Hörmətli izləyicilər, belə bir növ var, 2-ci balıya. Südü 7 litr. Qiyməti də 2200 manat. Oha. Yanında belə dişi balası var. Qardaş, zəhmət olmasa bir dənə ləqə nömrəni də ver. 051 051 785 785 1854 1854 Hörmətli izləyicilər, bu belə bir növ var 4-cü qarına, qiyməti 2500 manat, 7-8 litr. Yanında da bir dənə erkək bala. Bu belə bir balası var. 4-cü qarına doğub. Buğasını da alıb. Qardaş, zəhmət olmasa bir dənə ləqə nömrəni qeyd elə. 051 831 4518. Səkkizinci qarın qiymət 1500 manat. Südü nə qədər olur? 7 litr də südə. Belə bir yanında dişi balası. Dişi balası da var yanında. Ləqə nömrəsində bir dənə ver zəhmət olmasa. 0-69-58-58-20 Bərəkətli olsun əmi. Nesiyədir? 18-ə. 18-ə. Südü nə qədədir? Südü. 8. Balası da dişidir, elə mi? Neçə aylıq olar balası? 2 aylıq. 2 aylıq. Damazlığa satsa? Saxlamalı malı. Bir əlaqə nömrəsi ver də. Bizim müştərilər üçün bir əlaqə nömrəsi ver. 050. 393. 2164. 2164. Kim almaq istəsə, mal sahibinə əlaqə saxlaya bilər. Neçənci qarın oldu? Üçüncü qarın oldu. O belə bir maldı. Bu da sizindir. O neçədir? Baba, bu neçədir? 1700 manat. İkinci qarın. Südü nə qədərdir? 6 litrlə süd. Ələqə nömrəsi versə? De. 050. Bəli. 729. 5790. 5790. Alan olsa razılaşma yeri olar? Olar. Olar. Həmin bunda da olar, razılaşma yeri olacaq. Alan olsa razılaşma yeri var? Olacaq. Alan olsa razılaşma yeri də var. Belə bir nə? Bərəkətli olsun qardaş, qiyməti nədir? Qiyməti? 17 17-yə Bərəkətli olsun qardaş. Sağ ol. Allah bazarını versin. Sağ ol. Neçəyədir bu yəni qiyməti?
Bu ne kardeş? 2200. Ha. Balası da budur. Aa, kulak dedersen balası. Sürdü ne kadar olur kardeş? Kardeşa sevdan akşam bir 800 litre. 800 litre verir ha. Ne sence karındı? Üçüncü balası altında. Eləqə nömrəsi versən müştərilər üçün. Deyir qardaş, deyir alan olsa. Bəli. Bəli. 458 76 78. 76 78. Kim baxır, xoşu gəlmək istəyən eləqə saxlayacaq da sizlə qardaş. Eləqənin sizin nömrəsi vermək yaxşı şeydir. Sağ olun. Bu belə balası. Balası neçə aylıq olar? 3 aylıq da balası. Ha baba. 2200'e. Sürdü ne kadar olur? Yemeğine, yemeğine bakıyor. Yemeğine bakır, öyle mi? Böyle 8 verir de. Neçinci karındı bu? Üçüncü karın. Balası dişi de erkek. Erkek. Teze doğuk dersen. Ha, 3 gün. 3 gündür doğuk. Sürdü mal okşuyor, maşallah olsun. Yelini mal. Müşteriler için bir nömrə qeyd elə de. Kim almaq istəsə sənə əlaqə saxlasın. Deyirəm bir 051 400 neçə? 423 1364 mal sahibinin əlaqə nömrəsidir. Kim almaq istəsə əlaqə saxlaya bilər. 3 günlük yandı erkək balası. İnək də budur. 3-cü qarına. Hörmətli izləyicilər, bu belə bir dana var, qardaş 27 deyir. Hörmətli izləyicilər, bu 2 dənə düyədir, 1700 manatdan. Biri budur, biri də budur. Budur, biri də budur. 1700 manatdan. Biri budur, biri də budur. Hörmətli izləyicilər, belə dana var, qardaş 800 manata deyir. Ha, qulaq dedəsən bu. Bu nömrə ver də, bəlkə onu aldılar səndən. Nömrə ver də. 051 727 747 5530. Bərəkətli olsun qardaş. Neçədir bu düyəl? 850 ilə. Maşına bağlayanlar? 750 ilə də bunlar. Hamısı da dişidir. Hörmətli izləyicilər, bu belə erkək danalar var, qardaş üst-üstə 12 yarımdan deyir, alan olsa razılaşaram deyir, bu belə erkək danalar. Hörmətli izləyicilər, bu belə erkək qara danalar var, 17 yarımdan deyilir, ümürüm baxıram. 17 yarım. Sarı ne istedi? Sarı 11. 11. Bunlar da 17 yarım. Bereketli olsun kardeş. Ne istedi lan? 1550 manat. Biraz baha dedin. Yani aşağı yer olabilir. 1450 verirler vermiyorum kardeş. Bərəkətli olsun qardaş. Sağ ol qardaş. Allah pazarın versin. Allah razı olsun. Neçədir dananın qiyməti? 29-a deyirik. 29-a deyirik. Bazar zəifdir, pul verən yoxdur. Nə qədər olar buna? 250 kilo, 255 kilo. 250-255. Alan olsa yönləşərik. Balacalar da çəkə bilərsən.
Hatta YouTube'a göstereyim. Balazalar ne siyade? Balazalar da 7.5. 7.5. Anam olsa 6.5. Hayır. Nerede değil? Malın yaşını çektim, malın yaşını çektim. Onlar da şimdi götürürüz. Hörmətli izləyicilər, bu belə danalar var, üst üstə 17.5. Balaza yoxdur, o 3 dənələr. Bu balaza nə siyadır? 14.5. Bunlar da üst üstə 17.5. Nömrə qeyd eləyə yaxsa qal? De. 050 665 665 50 63 50 63. Qapıda varındır? Hər var. Var. Belə də 17.5-lik var. Hörmətli izləyicilər, bu belə kişi dana var. Qardaş 10.50-yə bunu deyir, 1050-yə. 13-ə də 10. Almaq olmaz. 13 onu satır. İşi var. Süper hayvanlar da. Min 300'e bunu satır. 1050'ye onu değil. Bereketli olsun kardeş. Nesiye dananın kıymeti? 16.50. Saxlamağa gedir də bu. İstəsən saxla, istəsən kəs. Ay təbii. Belə qapda var dalalar. Var? Bəli. Nömrə qeyd edək də onda. Buranı deyir eləyək. De. 050. Bəli. 613. Bəli. 390. Neçiyədir qardaş? Danalar neçiyədir? Bunları 750-ni deyirəm. 750-ni deyirsiniz. Saxlamağa gedir. Hə, saxlamağa gedir. Nömrə qeyd edirsən? Yox, yox. Nefes deyir. Alan olsa səni hardan tapsın? Boş ol. Hədə deyirsən, birdən satılar da yani. Boş yerə narahat eləməsinlər. O da yaxşı. Və bunlar neçiyədir? 18-də. Qiymətlər neçə iləndir? 1100-dən deyir, alan yoxdur. Almışam. Hansını almışam? Hə, almışam. Xeyirli uğurlu olsun. Neçə ilə almışam bax bunu məsəl üçün? Onun qədər pulu orada müdiriyyət verdi. Aynən. Allah bazarı versin. Yani, xeyirli uğurlu olsun. Belə danalar var, hörmətli izləyicilər. 11-ə 1100 manat. Hörmətli izləyicilər, belə dana var, qardaş 17.50-yə deyir. Bunun nə qədər tola qardaş? 150 kilo dət olar. Allah pazarım versin qardaş. Sən də çəkim yoxsa qana? Qardaşım malıdır. Hələ satamıyorum sən də. Yox, bu verilər. Satılar inşallah. Bunlar 18-ə? 18-ə o qrafakı da 16-ə. 16-ə. Bu ortadaşı neçə? Ortadaşı vallahi 18-ə 16-ə. Yox, mən almayım, mən video çəkirəm.